Bismillahirrahmanirrahim. Əhl-i sünnə alimlərindən biri qərib müsəlmanların bugünkü halını vəsf edərkən deyir ki, tövhiddən danışırsan, şirk əhli sənə dil uzadır. Sünnədən danışırsan, bidət əhli sənə dil uzadır. Dəlil sübutla danışırsan, məzhəb təəssübkeşləri, sufilər və cahillər sənə dil uzadır. Məruf işlərdə əmir sahiblərinə itaət etməkdən, onlara nəsihət etmək və onlar üçün dua etməkdən danışırsan, xavaricilər və hizbilər sənə dil uzadır. İslamdan və onun insan həyatına olan əhəmiyyətindən danışırsan, fiyadallar, burjuylar və başqa bunlar kimi dini, dünyəvi işlərdən ayıranlar sənə dil uzadır. Bunlar hər yola əl atır. Televiziya, radio, qəzet, jurnal və s. vasitələrlə əhl-i sünnəni əsassız olaraq pisliyirlər. Onların hamısı əlbir olub, Quran və sünnəyə sarılan kimsələri gözdən salmağa çalışırlar. Bütün bunlara rəğmən, biz öz halımıza şükür edir və bu yolda olmağımızla fəxr edirik. Çünki Peyğəmbər s.ə.v. həmin qəribləri tərif edib demişdir. İslam dini qərib olaraq başlamış, yenə başlanğızda olduğu kimi qəribliyə qayıdacaq. Xoş o qəriblərin halına. Sahabələr soruşdular, kimlərdir onlar, ya Rasulullah? Peyğəmbər s.ə.v. dedi, İnsanlar fəsadlar törədəcəkləri zaman onları islah etməyə çalışan kimsələr. Alimin sözü burada tamamlanır. Peyğəmbər s.ə.v. hədisindən aydın başa düşülür ki, tarix təkrarlanır. Yəni, necə ki, İslamın ilk dövründə Peyğəmbər s.ə.v. yolunu gedənlərə pis baxırdılar. Onu və onun yolunda olanları dəli və s. adlandırırdılar. Eləcə də bugünkü gün Peyğəmbər s.ə.v. hədislərinə sarılan, onlara əməl edən saf müsəlmanlara cürbəcür adlar qoşurlar. Əhl-i sünnənin bugünkü halından xəbər verən hədisdə rəvayət edilir ki, bir gün Hüzeyfə ibn-i Yəmən, radiyallahu anhu, yerdən iki daş götürüb onları bir-birinin üstünə qoydu. Sonra tabinlərdən, bu iki daş arasında işıq görürsünüzmü deyə soruşdu. Onlar, cüzi bir işıq görürük deyə cavab verdikdə, Hüzeyfə radiyallahu anhu dedi, Vaxt gələcək, bidətlər ayaq açıb hər tərəfə yayılacaq və Peyğəmbərimiz s.ə.v. sünnəsi o bidətlər arasında, bu iki daş arasında görünən işıq kimi görünəcək. İş o yerə gəlib çatacaq ki, Peyğəmbər s.ə.v. yolunda olan möminlər bidətləri tərk etdikdə, bidətçilər və avamlar onlara qınayıb deyəcəklər. Bunlar, Haq yoldan azmış kimsələrdir. Onlar sünnəni tərk ediblər. Subhanallah. Peyğəmbər s.ə.v. bu hədisi qəriblərin bugünkü halını vəsf edir. Lakin bütün bu ittihamlara rəğmən, uca Allah daim o qəribləri ucaltmış, ucaldır və ucaldacaqdır. Necə ki, o dövrdə yaşayan sahabələr, Sonra da onların yolunu davam edən sələflərimiz ucalmış, tarix boyu dillər əzbər olmuşlar. Bizim də Allahdan istəyimiz budur ki, əməllərimizi onun rizasını qazanmaq üçün yerinə yetirilən əməllərdən etsin, bu əməlləri bizdən qəbul etsin, bizi əməli salih qullarının cərgəsinə daxil etsin və bizi onlarla bir yerdə həşr etsin. Yə Fatirəs səməvati vəl ard, əntə vəliyyuna fiddunyə vəl əxirə, توفنا مسلمين وألحقنا بالصالحين ربنا هب لنا حكما وألحقنا بالصالحين واجعل لنا لسان صدق في الآخرين واجعلنا من ورثة جنة النعيم اللهم توفنا مسلمين وأحينا مسلمين وألحقنا بالصالحين غير خزايا ولا مفتونين سبحانك اللهم وبحمدك أشهد أن لا إله إلا أنت أستغفرك وأتوب إليك